İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin təşkilatçılığı ilə Bakı Ayaqqabı Fabrika Açıq Səhmdar Cəmiyyətinə mediatur təşkil edilib. Məqsəd özəlləşdirməyə çıxarılan fabrikin vəziyyəti, fəaliyyəti, istehsal olunan məhsul, xammal və materiallar barədə geniş məlumat verilməsidir. 51 illik tarixi olan Bakı Ayaqqabı Fabriki gündəlik olaraq 500 cüt ayaqqabı istehsal etmək gücünə malikdir. Amma hal-hazırda bu fabrikin özəlləşdirilməsi ilə bağlı müsabiqənin elan olunması planlaşdırılır. Düzdür, fabrikdə dəzgahlar Sovetlər dönəmindən qaldığı üçün müəyyən qədər köhnəlib. Amma bugün fabrik əsasən hərbi təyinatlı ayaqqabıların istehsalı ilə məşğuldur. İstehsal prosesinin olduğu məkandayıq hal-hazırda. İstehsal isə ilk olaraq qəliblərin çəkilməsi ilə başlayır. Bilərin elə bir ki, pəstahını götürürüz, qəlibi oturtursam, ilk proses buradan başlayır. Maşın dartır, kleyin vurur, yapışdırır, qəlibə çəkir. Qəlib formasını alır. Sonra qəlib çıxır, gedir, atdırır, vurur. İstehsal olunmuş hazır ayaqqablar son mərhələdə məhz bu əraziyə gətirilir. Bu hissədə xanımlar həmin istehsal olunmuş ayaqqabları burada xüsusi mazlar vasitəsilə kənarlarını bərkidirlər. Bərkidilmiş ayaqqablar isə məhz bu qutulara yığılmaqla yola salınır. İllik 350 min cüt ayaqqabı istehsal etmək gücündə olan fabrikdə hərbi təyinatlı ayaqqablarla yanaşı, tikinti, dəmir yolu və digər sahələr üzrə istifadə oluna biləcək ayaqqabılar da hazırlamaq olar. Gündəli ayaqqabılar var, həm qadın, həm kişi. Uşaq ayaqqabıları istehsal eləyə bilərik, yəni texnologiya dəyişsə, onu da istehsal gücümüzü artıra bilərik. Dəzgahlar hal-hazırda özünüz gördünüz işləyir, amma ki dəzgahlar indi işləməyə ilə əlavə həmçinin də əsaslı təmir lazımdır həmişə. Çünki iş prosesində maşın da xarab olur. Əmlak Məsələləri Dövlət Xidmətinin nümayəndəsi Elmar Yaqubov deyir ki, özəlləşməyə çıxarılan fabrika potensial investorların cəlb edilməsi sayəsində müəssisə daha müasir və yeni texnologiyalarla fəaliyyət göstərə biləcək. Əmlak Məsələləri Dövlət Xidməti tərəfindən 30-dan artıq xarici şirkətə, belə deyək, ayaqqabı istehsalı üzrə ixtisaslaşmış şirkətlərə müraciətlər, dəvət məktubları göndərilmiş və müəssisə barədə ətraflı məlumat verilmişdir. Bu sahədə mövcud bazarı bilən, sahə üzrə ixtisaslaşmış investorların müəssisənin özəlləşdirilməsində fəal iştirak etməyə çağırırıq. Nizamnamə kapitalı 7 milyon 852 min manat təşkil edən müəssisə barədə investorlar daha ətraflı məlumatı Əmlak Məsələləri Dövlət Xidmətinə müraciət etməklə əldə edə bilər. Əhməd Məmmədov, Ələkbər Baxşıyev, ATV Xəbər.